Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Fransa Prezidenti Emmanuel Macron Ermənistanın baş naziri Nikol Paşinyanla görüşündə. Fransa Ermənistan və Azərbaycan arasında gərginliyin azaldılmasına və danışıqların bərpasına çağırır. Sərhəddə vəziyyət çox kritik olaraq qalır. Gücdən istifadə hər iki tərəf üçün həll yolu ola bilməz, diyalog gecikmədən bərpa edilməlidir. Azərbaycan-Ermənistan sərhədində vəziyyət çox kritik olaraq qalır, Emmanuel Macron. Ermənistan və ermənilər həmişə sığındıqları, himayəsində olduqları dövlətlərə dar məqamda xəyanət ediblər. Ermənistan hakimiyyəti Rusiyanın Ukrayna cəbhəsində ardıcıl uğursuzluğu və ölkə daxili qarşıdurmasında istifadə edərək, Qərb dövlətləri ilə təmaslarını yenidən intensivləşdirməyə çalışır. Bunun nəticəsidir ki, ermənilərin həm ölkə daxilində, həm də ölkə xaricində Rusiya əleyhinə etirazları artmağa başlayıb. Mövzu ilə bağlı Baku TV-yə danışan politoloq Əziz Əlibəyli bildirib ki, Ermənistan hazırda güclü mərkəzlərlə anlaşaraq Rusiya ilə münasibətlərini başqa məcraya çəkməkdədir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.